Müslümanları o Müslümanlar gözlerine selafi deyirlər. Ki Muhammed İbni Abdülvahhabi böyük şeyh tanıyırlar. Ve bu məktəbin bir növrəsini koyan təsisçidir. Muhammed İbni Abdülvahhab da deyir ki, benim için iki inanılmış alimim var benim. Muhammed İbni Abdülvahhab deyir ki, iki alim var ki, ben onlara sökənim. Onlardan biri İbni Teymiyyədir, biri isə İbni Qeyyimil Cəvziyyə. 16 yıl İbni Teymiyyədən dərs alıb. İbn-i Teymiye ile birlikte zindanda da olub, İbn-i Teymiye zindanda ölenden sonra İbn-i Qeyyim azad olub. Bu günlerde özlerin sələfi adlandıran Müslümanlar İbn-i Teymiye ve İbn-i Qeyyim onların gözleri üstü. Yani qətiyyən onların sözlerine irad eləməzlər. İbn-i Teymiye, İbn-i Qeyyim ne deyirsə, onlar için əsasdır. Aynı oldu kardeş, yaxşı. Görək İbn-i Teymiye bu barada ne deyir? İbn-i Teymiye'nin Məcmu Fətava kitabı var. Fətvalarının məcmusu toplanıb. Onun 22. cildində səhifə 163, 164, 165. Kim inanmırsa geçsin, baxsın, sonra gelsin, söhbət edin. Su ilə sual verilir İbn-i Teymiyyə, həmən o fətvalar. Bizdə istiftat deyirik, sual cavab. Bu da İbn-i Teymiyyənin istiftatıdır. Su ilə sual verilir. Əmmən yəbsutu səccadə fil camiya. Səccadə yəni o namaz qılan xalça. Bir nəfər məsciddə xalça sərir. Üzerinde namaz kılmağa. Ve yusalli aleyha, onun üzerinde namaz kılır. Hal ma fa'alahu bid'a amla. Onun bu elediği bid'attu yoksa yok. Yani xalçanı sarıp üstünde namaz kılmak olar yoksa yok. Namaz kılma xalçanın üstünde bid'attu yoksa yok. Aynı oldu sual. Sualı kime verirler? İbn-i Teymiye. Cevap. Fa'acab. İbn-i Teymiye cevap verir. Elhamdülillahi Rabbil alamin. Amma salatu ala seccada bihiz yataharral musalli zalik felem tekun hadihi sünnetu selef. O xalçanı sərəb üstündə namaz qılmaq ki var ki qılınır, namaz qılanlar qılırlar. Bu sələfin sünnəsi olmuyor. Sələf yani ki, yani sahabalar və tabiinlər. Onlara deyirlər də sələf. Sələflər də göyə salafı, sahaba və tabiinlərin ardıcılarıydı. O deməkdir sələf. Sələf yani sahaba ve tabiinler İbn Teymiye ne deyir? Xalça sərib üstünde namaz kılmıyorlar. Minel muhacirin vel ansar. İster muhacirler olsun, yani Mekke cemaati, ister ansar, Medine cemaatinin olan sahabalar olsun, görülmüyor. Ve min ba'dihim minet tabi'in lehum bi ihsanin ala ahdi Resulullah. Hatta onlardan sonra tabiinler ki var, onlar da peygamberin zamanından tutmuş tabiinlere kadar görülmüyüb ki, xalça sərsin üstünde namaz kılırsın. Yaxşı, bəs onda neye namaz kılırdılar? İbn-i Teymiye gör ne deyir? Bəlkanu yusallunə fi məscidihi alal ard. Peygamberin məscidində namaz kılardılar yere, alal ard, yere kılardılar. La yettehiz ahaduhum seccada yahtassu bis salati aleyha. Ve sahabelerden, tabinlerden hiçbiri xalça götürmezdi, onun üstünde namaz kılmazdı. Yaxşı, niye indi Peygamberin məscidine bəs sərmisiz xalça? Bidət eləmisiz yoksa yok? Yığışdırın da xalçaları. Demir ki İbn-i Teymiye olmuyor bu, görünmüyor, kılınmıyor. Yaxşı, niye xalça sərmisiz onu? Kulağı az. Kulağı az ardı var hala. İbn-i Teymiye sözü kurtarmadı. Ve qad ruviye anna Abdurrahman ibn-i Mehdi. Rəvayet olunur. Hadis var ki, Abdurrahman ibn-i Mehdi lema qadimel Medine. Elə ki Medine'ye geldi. Basada səccada. Səccada sərdi Medine'də, məsciddə. Fəəmərə Malik bi həbsihi. Malik ki var ki, Malikilərin, Əhl-i Sünnənin, Maliki məsəbinin imamı, Malik ibn-i Ənəz. Əmr elədi ki, onu həbs eləyin, bidət eləyin bu. Bunu kim deyir? İbn-i Teymiye deyir. Malik həbs elətdirdi. Fəqilə ləhu. Malikə dediler ki, innehu Abdurrahman ibn-i Mehdi. Dediler, bu Abdurrahman ibn-i Mehdi'dir. Fəqalə əmmə əlimtə ənə bəstü səccadəti fi məscidinə bid'ə. Dedi ki, bilirəm Abdurrahman ibn-i Mehdi dedi. Və siz bilmirsiniz ki, bizim məscidimizə namaz xalçası sərmək bid'ətdir. Bid'əti kim elir indi? Ha? Kulağ az. Vafis Sahih hala devam edilir. İbn-i Teymiye 22. cild. Hansı kitab? Məcmu Fətava.
Ve fi sahih, sahih hadiste, sahih hadiste İbn-i Teymiye deyir. An anna Sa'idul Khidri, Sa'idul Khidri veyahut Khudri Peygamberimizin sahabelerinden olup. Bunun hadisi var sahih. İbn-i Teymiye deyir ki bu sahih hadisdir. Eytikaf edirlər Hazreti Resulullah'la. Eytikaf nedir? Girirsen məscidə ancaq ibadetle məşğul olursan. Gecə gündüz, ancaq zəruri işlerden ötürü qırağa çıxmaq olar. Ona eytikaf deyirlər və oruc alında olmalısan. Eytikafın öz hökümleri var. Deyir Peygamberle biz eytikaf edirdik. فَاِنِّي رَأَيْتُ هَذِهِ الْلَيْلَى وَرَأَيْتَنِي أَسْجُدُ فِي مَاءٍ وَطِينٍ. Bir Peygamber salavatullahı gördük ki etikaf eləyəndə məsciddə alnın qoyurdu torpağın üstünə. Hədisin axırında لَقَدْ رَأَيْتُ سَبِيحَةَ اِحْتَ وَعِشْرِينَ 21. günün sabahında, sübçağında gördüm ki عَلَى أَنْفِهِ وَأَرْنَبَتِهِ أَثَرَ الْمَاءِ وَالتِّينَ. Ənif yani burun, ərnəbə yani bu isə, burada deyirlər ərnəbə. Deyir, mən Peyğəmbərin ərnəbəsində və burnunda torpağın və suyun izin gördüm. İndi qulaq as, bu İbn-i Teymiyyə hədisi dedi, göründü nədir, fətvası nədir İbn-i Teymiyyənin? Ey İbn-i Teymiyyə, Şeyhul İslam deyən müsəlmanlar, görün İbn-i Teymiyyə nədir? Fəhada bəyyinun, bu çox aydındır, nə aydındır? Ənə sucudəhu kana ələttin, Peyğəmbərimizin səcdəsi torpağın üzerinde olardı. Ve kana mescidehu mesqufan bi zaridin nakhl. Peygamberimizin məscidinə xurmanın ağaclarını bucür atmışdılar. Yani onun səqfi tavanı bucür idi. Yani bizde indi məscidlərdə olan kimi elə dördü ki yani su damlasın. Xurma ağaclarını bucür atmışdılar. Ona göre yağış yağanda içeri tökülürdü. Yanzulu minhul matar, ondan yağış tökülürdü məscidə. Fekana məsciduhu min cinsil ard. Peygamberin məscidi yerin cinsindendi. Yerin cinsi. Yerin cinsi ne demekdir? Yani torpaq. Ardına bak. Ve rubama vada'u fihil hasa. İbn-i Teymiyyə deyir ki, amma bəzən balaca daş getirip koyurdular hemen məscidə torpağın üstüne. Yaxşı, bunun dəlli nədir İbn-i Teymiyyə? Kəma fi sunəni Əbi Davud. Sunəni Əbi Davud kitabındakı 6 hədis kitabından biri doğdu. Ən Abdullah İbn-ül Haris qal. Abdullah İbn-ül Haris deyir ki, suyultu İbn-i Ömər. Ömərin oğlu Abdullah'dan soruşdum. Ənil hasa əlləzi kana fil məccid. Ki o ki, balaca daş gətirib qoyurlar məccidə üzərinə namaz qılırdılar. Daş getirip koyurdular məscidə namaz kılırlar. Soruşdum Abdullah İbn Ömer'den ki bu nedir, bu daşı niye getirirler? Fakal dedi, mutirna zatə leylə, gecelerin birinde yağış yağdı Mədiniyə. Fəəsbəhatil ərzu mubtəllə, məscidin torpağı içerisi ne oldu? Nəm oldu, yaş oldu, sulu oldu. Fəcəələr rəcul yəti bil həsafi sovbihi fəyəbsutuğu təhtə. Bir müsəlmanlardan biri cibine balaca daş koymuştu soğub köynəyinə. Möhür koyurlar ciblərinə, möhür. Ki bid'at elürsün, daşı sitayiş elürsün. Abdullah İbni Ömer deyir, Sunan Əbi Davud'da, Abdullah İbni Haris'dan, İbni Teymiyyənin Məcmül Fədava kitabında daş koymuştu cibinə, geldi daxil oldu məscidə. Fəlamma qaza Resulullah, yani koydu aldın onun üzerine. Fəlamma qaza Resulullah, salaha Peygamber elə ki namazı qurtardı, qala ma əhsana haza. Dedi, bu ne güzel işdi eləmişsən sən. Yaxşı, alnıva altına səcdə zamanı daş koymaq bid'ətdir, yoxsa Peygamber buyurdu, ma əhsana haza. Ne güzeldi bu. Ki su ki karışır torpağa, oraya ki alnıvi koyursan, bulanırsan, ne yaxşıdır ki öz üzündən daş getirip koyasın, daşın üstüne alınızı koyasın. Peygamber salavatla buyurdu ki, ma əhsana hada. Ha, görün bu hadisi deyəndən sonra ne deyir İbn Teymiyyə? Deyir, fəhada beyinun. Bu da çok aydındır ki, ennehum kanı yəscuduna ələ turabi vəl həsa. Onlar yani kimler? Peygamber ve sahabalar. Səcdə edirdiler ələ turabi vəl həsa. Torpağa ve daşa. Torpağa ve
kardeşim. Aynı oldu kardeşlerim. İbn-i Kayyim'ül Cevziyye'nin bir kitabı var. İğasetül Lehevan fi Mesayidi Şeytan. Meşhur kitabıdır İbn-i Kayyim'ün. Möhkəm de kitabdır. Birinci cildi 218. sayfasında görünə deyir. Ve kezalike tera ahadahum la yusalli ila ala seccade. Hemçinin görürsen ki bazı Müslümanlar, Müslümanlardan biri namaz kılır namaz xalçasının üstünde. Ve lem yusalli Resulullah ala seccadeti qat. Hiç zaman peygamber xalçanın üstünde namaz kılmıyor. Kimdir bunu? İbn-i Qeyyim-ül Cevziyye. Peygamber salavatullah ki hiç vakti xalça üstünde namaz kılmıyor. Xalça üstünde namaz kılmak indi bidat olur yoksa sünnet olur. Sünnet olur, bidat olur. Peygamber ki daşı gördü, məscide koyublar, alnını koydu, onun üstüne namaz kılan buyurdu. Ma ahsana haza, bu ne güzel işti. Demeli daş koymak məscide, alnı ve daşın üzerine koymak bidat olur yoksa sünnet? Sünnet olur. Kulağa gör ne deyir Ali İbn-i Qeyyim. Vela kaneti seccada tufreş beyneye dey. Heç vaxtı xalca peygamberin karşısında serilmezdi. Belkane yusalli alal ard. Peygamber yere, namaz kılanda yere alnın koyurdu. Ve rubama seccada alattin. Ola bilsin bazen torpaq olurdu. Ve kane yusalli alal hasir. Ve bazen de hasire alnın koyurdu. Hasir gibi hiçbir problem yoktu. Hasir bu günleri götür günə bütün məscidlərdən yığışdırın xalçanı, möhür də qoymayın, amma hasir sarın. Hazreti Resulullah hasirə alnını qoyub, biz də ya hasirə qoyaq. Hasir olandan sonra biz ona möhür qoymarıq. Bayağı Peygamberimizin zamanı kimi götürün xalçaları, olsun torpa, daş olsun, görək ora kim möhür qoyacaq. Ondan sonra ehtiyac yoxdur artık. Aydın olur qardaşlar, əzizlər inşallah. Hemen kitabın bu dediği birinci cil 218'de idi. Hemen kitabın 268. sayfasında görünür. Ve qad sallan nabi ala hasirin qad isvatta min tuli malubis. Peygamber salavatullah hasire secde edirdi ve ona göre çok secde ettiğinden hasir kararmıştı. Fenuziha lahu bilma, o hasirin üzerine su sabirdi ki o karaltısı geçsin ve salla aleyh. Sonra ona üzerinde namaz kılırdı. Velem yufreş lehu fovqahu seccada velam indi. Hiç vaxtı peygamberin hasirinin üstüne ne xalça sarılırdı, ne de mindil, mindil yani dəsma. Ve kana yasudu ala turabi taratan. Bir dəfə torpağa səcd edirdi. Ve alal hasa taratan. Balaca daşlara səcd edirdi. Ve fittini tara. O palçıqlı torpağda çok palçıq yok. Yani suyla karışmış. Ona səcdə edirdi. Hatta yura əfəruhu ala cəbhədihi və ənfihi. Hatta Peygamberimizin burnunda ve alnında torpağın izi həmişə olardı. Torpağın izi olardı. Ona göre aziz kardeşlerim, azizlerim, aziz müsəlmanlar. Açıq aşkar görürük ki Peygamber Salah İbn-i Teymiyyən. İbn-i Teymiyyən. İbn-i Qeyyim-ül Cevziyyənin birinin Məcmu Fətava kitabında, obursun ise İğasətül Ləhəvan fi Məsaidi Şeytan kitabında açıq aşkar buyururlar ki, Hazreti Resulullah sallallahu aleyhi ve aleyhi ve sellem namaz kılarken heç vaxtı xalçanın üzerinde namaz kılmayıb.